Hədiyyə deyil. Deməli, hardasa bir söz nasıl bir 15-20 gündür bir xanım zəng elədi ki, doktor, səhifənin aktiv izləyicisiyəm. Baxdım, gördüm pasientlərə dərmanları verirsən, bəs məndə də evdə artıq dərmanlar var, daha mənə lazım deyil. Gətirim onları payla. Dedim, hə yaxşı, elə bir international işləyirəm, gedib ora. Oradan zəng dedim, evə qoy, bu beləncə yazdırıb, doktor şəhərdə satacaq üstünü yazdırıb qoyubdu. Yəni mən öz adımdan o xanıma təşəkkür edirəm. Burada xeyli dərmanlar var, başqa-başqa dərmanlar var, hansılar ki istifadə edirik qızlarım. Bu arada reklamı gedir bu dərmanların. Amma yəni təşəkkürümü bildirmək istəyirəm ki, yəni bahalı dərmanlar bilirsiniz. Bu qızımız bunu bizə hədiyyə verdi ki, pasientlərə payla. Allah ona da kömək olsun, ürəyinə görə versin. Kimlərə ki verəcəm, o qızların da adından, öz adımdan da təşəkkür eləyirəm. İndi bilmirəm, yadıma çıxıb tar eləyərdim. Yəni ki, aktiv izləyicisə görəcək. Çox sağ ol xanım, təşəkkür edirəm. Sadəcə unutqanlıq, yorğunluq, gör neçə vaxt, bir 20 gün olan parfumları qoyub ora. Mən dünən axşam götürmüşəm. Çox sağ ol. Allah səndən bir əvəzini versin.